Bərdədə narkomaniya ilə bağlı mübarizəyə qarşı tədbir təşkil olunub. İyi tədbir Yeni Azərbaycan Partiyası Mərkəzi Aparatının, Azərbaycan Televiziyası və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının daimi fəaliyyət göstərən işçi qrupunun 2024-cü il üçün birgə tədbirlər planına uyğun olaraq mənəvi və fiziki sağlamlıq gələcəyimizin qarantıdır mövzusuna həsr edilib. Maarifləndirmə işlərinin effektiv vasitə olduğu bildirilib. Bu sahədə həyata keçirilən tədbirlərlə bağlı statistik məlumatlar təqdim edilib. İnteraktiv formada davam etdirilən tədbirdə gənclərin sualları cavablandırılıb, iştirakçılara maarifləndirmə məqsədi ilə əyani vəsaitlər paylanılıb.